Hamıya salam dostlar. Bugün sizlerle beraber bütün dünyada bu yaxınlarda reyting dolan oyunlardan biri olan, ya bütün dünyada partlayan mobil oyunlardan biri Brawl Stars oynuyorum dostlar. Yani bu oyun çok üzerinden oyundu. Yani sevilen bir oyundu. Ben dedim niye çekmeyeyim? Bir müddet oynadım bu oyunu. Ben de ilk defa dükkanımı oynamırdım. Karantin günlerinde ürəyim sıxılmasın diye bu oyunu yükledim ve oynayıram. Ya yani belə bir söz deyim, ben bir oyunu bir saatten artık oynayıramsa demeli ben oyunu sevmişim. Oynadıkça oynamak istiyorsan yeni paltarlar, yeni karakterler kazanırsınız. Elə de oyununuzu daha da sürətləndirirsiniz. Eğer Brawl Stars'ın bir seri, yani daha da bölüm olarak çekmemişsinizsə aşağıdan bunu mənə bildirə bilərsiniz. Videonu da aşağıdan beğenin. Belki burada anket koymuşumsa anketten de bunu bildirə bilərsiniz. Sevinize. İndi mənim oyuncumu görürsünüz dostlar. İndi sizə burada savaşçılar göstermek istəyirəm. Savaşçılar mənədəki oyuna tədə başladığıma görə 6 dənə savaşçım var. Qırağda, yəni sol üstlərdə də rütbələri yazıb onların. Mən bunu, yəni Cold'u çox sevim. Cold çox qəşəng oyuncudur mənə görə. Hasarı da yəni. Bir də ki, bundan çox oynadığıma görə rütbələri də artıb. Burada dostlar aşağıda açılmamış karakterler var. Məsəl üçün deyirəm Jesse karakteri. İndi mənim ən çox bu oyunda sevdiyim iki karakter var. YouTube'dan bir də belə deneyerek, yəni burada görürsünüz üstünə basanda karakteri. İstədiyiniz karakterimiz bunu deyə birbirinin üstünə basanda deneyə basıb oynaya bilərsəm mənim karakterlə. Məsəl üçün bu oyunda ən sevdiyim iki karakter Dynamic'lə Brock'dur. Bu iki karakteri çox sevirəm. 1000 kupayla 2000 kupaya çatanda ikisini alacağım. Dostlar burada da yuxarıda oyuncumun üst hissəsində görürsünüz. Bunu da yıldız puanlarıdır. Oyundan kazanmışam. Bunlar da yığdıqca məsəl üçün marketə girək bir dənə. Marketdə aşağıda görürsünüz yıldız dükkanı var. Yıldız dükkanı basanda karakterlərimiz üçün təzə skinlər, yəni paltarlar falan ala bilirik. Yəni qəşəng oyundur. Oyun bayağı bir oynatdırır. Oynatdırır. Hə dostlar atırlar. Rədd et. Bu oyunu yükləyərək siz də mənimlə biri də bu oyunu biri də yəni mən nə cümlə quram bunu? Oyunu biri də oynaya bilərik yükləsəz. Adımı görürsünüz yuxarıda. Kənan Sarızadə. Kodu da buradan götürə bilərsiniz. Ad rəngimi gəlmir. Ücretsiz olsa ad rəngi. Adınızı da yəni dəyişə bilərsiniz. Mən dəyişmirəm. Kənan Sarızadə. Daha sonra dostlar başqa nə var? Burada da xəritələri var. Hər səviyyələri atdıqca xəritə ala bilərsiniz. Burada da bu gördüyünüz içine batan 6 dənə savaş kutusudur. Bunu səhərdən bəri oynayıram, açmamışam ki videoda sezam. Burada da bir dənə savaş kutusu, bir də biletli etkinliklər var. Amma bundan qabaq ən sevdiyim karakteri yox, yəni özümdə olan ən sevdiyim karakter. Hansıydı bu? Colt'la bir dənə oynayaq. İndi görürsünüz. Bravo, sağ ol. Dəqiqə. Bu, oha, bu karakterdən zəhləm gedir. Yəni rəqib olanda, çünki çox güclüdür. Canı da çoxdur, öldürmək olmur. Burada güllələrimiz yığıldıqca o qoyuram. Burada elması ən çox yığıb ona çatdıran aha, qoyur. Bir dəqiqə qoyurlar mənə. Aha, az qalmışdı öldürürdüm. Aha, öldürdülər hə. Mənim komandam onu, oha bu ayı güclüdür. Güclü yani can aparan bir şeydir. Ooo qoyuram. Aha, elmaslarını da alıram. Əla 3-5 elmas komandamızda var. Elmaslarımızı itirməməyimiz lazım. Elmaslarımızı itirsək oyunu oynaya bilmərik. Aha ölmə. Aha ooo bomba kimi. Sən kimsin? Oha, ay gəlir üstünə. Ayını bir dənə öldürüm. O ay bayağı bir can aparır. Elmas var. Aa, beləş elmas. Aha, buna bir dənə qoyum. İçindən keçdim. 8 elmasım var. 2 dənə də elmas alıb komandamı qalibiyyətə apara bilərəm. Amma ölməməliyim. O gəlirlər. Bir dəqiqə. Sizə qoyum bir dənə mən. Qoyanmadım. Bir dəqiqə məndən başqa yerinə, oha, məni öldürsə siz seçdiniz. Aha, uddum. Dostlar, videonun bir hissəsini çəkmədi. Bağışlayın, amma udduq. Zafer 8 dənə kupa verdi bizə. Çıxış. Bir dəqiqə. 20 dənə də kupa sonra bizə şey verəcək. Nəydi onun adı? Amma istəyirəm sən başqa bir xəritəsində oynayın. Savaş topu zəhləm gedir ondan, çünki oynaya bilmirəm. Hesablaşma oynayaq.
çift oynayaq, yəni iki nəfərlə birlikdə oynayaq. Burada nə edirik? Burada da ildırım var, yəni orada slogan olan bir şeylər var. Onları toplayıb oyunda birinci olmalıyıq, yəni axıra qalmalıyıq. Yəni Battle Royale kimi, PUBG kimi. Bu arada PUBG videolarında gəlməsi isə bunu da mənə bildirə bilərsiniz. Aha aldım, aldım, aha aldım. Bu karakter burnumu qurcalamadı. Bomba, zəhləm gedir bu karakterdən. Bunu alacağım. Aha, aha koydum onu, ona koydum. Oha, mənə koydum. İçindən keseceğim onu. Bir dakika, baxın, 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 baxın. Of, ibneye nətər vurdun. Şimdi Dale. Oha, NA'sini aldım. Vso. Karakterler bir-bir öldürüb sona qalmalıyıq. Ama onlar çok güclüdür. Aha, aha, mən tək qalmışıq. İkimiz qalmışıq deyəsən. Ölmə, canın azdır, ölmə! Öldük. Ama sıra ikinci sırada qutardıq oyunu. Yəni 7 kupa yenidə verdi. Qəşəy, tamam. Baxın dostlar, aşağıda da burada 90 verdi. 10 dənəsi çatışmır. 10 dənəsini də alım. 7, burada 7 sandıq və yuxarıdan da gördüyünüz kimi bir dənə savaş sandığı alacağım. İnşallah Brock və yaxud da... Yox, Brock çıxmayacaq mən bilən. Savaşçılara bir daha baxın. Bu görürsünüz, bunlar səviyyə ilədir, kupa ilədir. Mənə lazımdır savaş kutusundan çıxanlar. Nə olar qəşəy bir şey çıxsın. Krov çıxan deyil, amma qəşəy bir şey çıxmanı istəyirəm. Yəni şansa baxır. Bir dənə də oyunu oynayaq. Daha sonra başqa karakterdə bir oyunu oynayacağım. Tüm takımlar karşı karşıya. Aa, bir dəqiqə mən təkdə oynadım. Hə, yox, takımdır. Qəşəy. Qoy, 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 qoy. Al. Vso. İndi... Yenə bayaqki oyun kimi battle olur. Danışam bilirəm mən. Buna qoyum bir dənə. Aha qoyuram, qoyuram, qoyuram. Öldürəmədim onu mən. Aa, çox az canı qalıb. Aa, mən öldüm, öldüm. 100% öldüm. Oha, öldürdüm. Aha, aha, aha. Oyunu aparıq. Deyəsən oyunu aparıq. Əlimdə də yəni güclü öldürən, yəni turbodur, nitrodur, nəsə ondan var. Sıxıcı olmamaq üçün oyunun axını göstərim. 7 kupa aldıq yenə. 2-ci sıraya qaldıq. 1-ci sıraya qala bilmədik. Amma 8 deneyim səviyyə, yəni 8 səviyyəyə çatdım. Burada isə bir dəqiqə, bir dəqiqə, bir dəqiqə sandıq. Opa, 7-ci sandığımızı da verdi. İndi dostlar sırayla bir-bir sandıqları açacaq. 1-ci bu sandıq, bu savaş kutusunu açıq. Baxa, bu kutudan nə çıxacaq? Bundan qəşəy bir şey çıxmayacaq. Bu oldu, nədir, bunu verdi, mən bunu xoşlanmıram. Balleydə yüksəltə biləcəyik, amma istəmirəm yüksəltmək. Bu bileti də bir dənə alaq. Hə, robot işqali. Bunu da bir dənə yoxlayaq videomuzda. Burada da 7 dənə sandığımız var. Bu, 1. Barley, yenə Barley verdi. Colt verdi. O, Colt yaxşıdır. Colt ya Colt'a qaldıra biləcək. Yaxşıdır. Bir dənə də səhərdən bəri bu sandıqları açmamışam. Yəni bu gün səhər yükləmişəm oyunu. Nə olar təzə karakter ver. Vermədi. Xahiş edirəm təzə karakter ver mənə. Verməyəcək deyəsən. Pokonu verdi. Pokonu istəmirəm, bəyənmirəm Pokonu. Amma bonusda 2 qat nədir ondan verir. Pool, Shelly, nə olar təzə karakter ver, Nita. Nita'nı da yadırdan çıxmasın, yəni Nita da güclüdür, amma Nita'yı nə oynamıyorum məsəlsən. Colt'la oynayıram, Bull verdi, Bull'u onsa çox bəyənmirəm. 2 dənə sandığımız qaldı. Sandıqlardan nə olar təzə bir şey çıxsın, yəni səhərdən bəri nəsə çıxacaq ümidi ilə bunu saxlamışam. Bir dənə də, xahiş edirəm. Xahiş edirəm. Allahım. Xahiş edirəm. Çıxmadı işlə. Amma yenə şey verdi bizə. Bir dəqiqə. Savaşçılarımıza baxaq. Yüksəldə bilinəsiz savaşçımız çoxdur. Məsəl üçün, Colt neçə səviyyədir? Colt 2 səviyyədir. Coldu artıra bilərik. Coldu artırırıq. Qəşək, Coldumuz artdı. Colt güclüdür. Bizə Colt lazımdır. Səviyyə Pogo. Pogonu artırmıyıq. Amma Pogo bizə nə verəcək artırsaq?
Heç nə vermir. Qoy bunları artırım, çünki arada oynamaq lazım olur. Savaş topunu hansı adamımızla oynayabilsək, savaş topu can verən bir şey olmasın. Bir dəqiqə, səviyyəsi də çox olan bir şeylə oynayaq. 3 hamısı 3-dür. Bir dəqiqə. Poco ilə oynamayaq. Shelly zəifdir. Shelly çox güclü vuruşu yoxdur. Canı çox olan bununla oynayaq. Bunun canı doğrudan çoxdur. Həddən artıq 4900 canı nədir yəni? Çift hesablaşma yox. Belə videoların, belə oyun videolarının davamı və Brawl Stars oyunun davamı istəyirsinizsə, bunu mənə bildirə bilərsiniz. Topu əyamızı necə alacağımıza dair heç bir fikrim yoxdur. Çünki aa, qoyurlar mənə, qoymayın. Bir dəqiqə, 2 qol vursalar uduruq. Və birini vurdular. Nati, kimsə Nati vurdu. Bir dəqiqə. Canım azdır. Siz burax onu. Allah bəlasını versin. Uduzduq. Uduzduq, amma bu o demək deyək ki, heç vaxt kazanmayacaq. Çox bomba bir cümlə qurdum. Nəysə, videonu qutarmamış bir dənə də karakterlərdən, ən sevdiyim karakterlərdən bir dənə deneyək. Baxın, Brock, ən sevdiyim karakter budur hal-hazırda. Çıxmağını da çox gözləyirəm, 2000 kupada çıxacaq deyəsən. Görmədim, yadımdan çıxdı görmək. Bunu niyə bəyənirəm? Çünki canı çox aparır. Yəni, bir vuruşa 1100 can aparır. Yəni, oh, yəni. Mənzili də çox uzaqdır, yəni. Mənzili də nədir? Uzaqdan vuruş. Baya bir can aparır, yəni. Bir də sevməyimin digər səbəbi də odur ki, bu özəl vuruşu, yəni bu özəl vuruşunun canı çoxdur. 1040, 3 dəfə 1040 can aparır. Ya da 2 dəfə, bilmirəm. Yəni ona görə bunu çox sevirəm. İnşallah 2000 kupada sizlərlə biri də 2000 kupaya gələcəyi və bu oyuncunu atacam. Can da çox apar. Baxın, toplu yerə atıram nə qədər. Oh, hamısını aldı. Baxın, gör nə qədər aparacaq. Bu robot oyunların içində gəlir. Çox güclü robotdur. Dostlar, videonu bəyəndinizsə, aşağıdan bunu mənə bildirməyi yadınızdan çıxartmayın. Belə oyunun, yəni Brawl Stars-ın davamını istəyirsinizsə, bunun yerinə də mənə bəyənərək bir də altdan abunə olaraq bildirə bilərsiniz. Bir də PUBG-yə başlamaq istəyirəm, PUBG videolarını çəkmək istəyirəm. Çünki evdə boş vaxtında çox PUBG oynayıram və bunu niyə videoda göstərməyim, yəni video çəkməyim deyə fikirləşdim və videosunu çəkmək istəyirəm. Bunu da istəyirsinizsə, aşağıdan bunu da bildirə bilərsiniz mənə. Özünüzü qoruyun, koronaya tutulmayın, görüşənədək.